Azərbaycan ərazi bütövlüyü uğrunda 44 illik Vətən müharibəsində şəhadətə ucalan qəhrəman şəhidlərimizdən biri də İsmayıllı rayonu Kütmaşı kəndinin şəhidi Ağazadə Emin Valihoğlunu 22-si 3-cü ay 2025-ci il tarixində cənnətdəki atmayan doğum günü şəhidimizin məzarı önündə qeyd olundu. Həyatda olsaydı 34 yaşını ailələri ilə birgə qeyd edəcəkdi. Tədbirdə iştirak edənlər, kənd sakinləri və ziyalılar, yaxınları və şəhid ailələri iştirak etdilər və şəhidimizin xatirələrindən bəhs etdilər. Doğum gününe yığışmışıq. 5 il bundan qabaq onun Emin Ağazadə idisə, onun qarşısına bir şəhid kimi, şəhid Emin Ağazadə adı verildi. Yəni şəhidlik elə bir zirvədir ki, hər adam ona çata bilmir. Bizim balamız torpaqlarımızın azad olunmasında könüllü olarak torpaqların azad olunmasına getdi və şəhidlik zirvəsinə gəldi. İndi biz bunu gələcək nəsilə, yəni onların döyüş keçdiyi döyüş yollarını, qəhrəmanlıqlarını gələcək nəsilə aşılamalıyıq. Məktəblərdə, belə anım günlərində, ad günlərində bu formada burada yığılıb, yəni şəhidləri anmalıyıq. Onların göstərdiyi qəhrəmanlıqlar, yəni şəhid kimi müzəffər Ali Başkomandanın rəhbərliyi altında oldu. Torpaqların azad olunması və Azərbaycan Respublikasının ərazi bütövlüyünün qorunması və onlar da həmən torpaqların alınmasında iştirak elədilər və ərazi bütövlüyü Azərbaycanı bütövləşdirdilər. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bugün oğlum Emin'in cennette doğum günüdür. Onun bugün 34 yaş tamam olur. Allah ona rahmet eylesin. Emin öz koşuyla muharebeye katıldı. Ve o iş gözlemedi. Onun bir balası vardı onda. Böyük kızı. Sonradan 12. kızı o yüzünü görmedi. Gitti muharebeye, bir ay muharebede o vuruştu. Aynı 27'si, 25'i günü onun şehit haberini işitti. Allah eline rahmet eylesin. Allah da sizin köməkli olsun. Gəlib bunu işbandırır. Çok sağ olun. Teşekkür Allah şəhidimizə rəhmət etsin. Ruhu şad, məkan cənnət olsun. Bugün Novruz bayramıdır. Bizim adetimize göre Novruz bayramında herkes öz ölülerini yad edir, dünyasını köçenlerini yad edir. Biz de bu məqsədlə qəbristanlıqdayıq və en çok da şəhidlərimizi yad edirik. Bugün yanında dayandığımız şəhid qəbrinin yanında dayanmışıq. Şəhidlər heç vaxt ölmürlər, onlar əbədi yaşayırlar, onların yeri cənnətdir, məkanları cənnətdir. Heç vaxt onlar unudulmayacaq və vətənlərə biz həmişə borçluyuq. Onlarla fəxr edirik, onları unutmayacağıq. Çok sağ olun. Çok sağ olun. Sağ olun. Sağ olun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün elə gündür ki, bütün kənd azad edilir. Elə hansı kəndin böyrünə geçsən, hansı yaşayış məntəqəsinin böyrünə geçsən, görürsən ki, hamı öz vəfat eləmişlərini ziyarət edirlər. Mən bir orada da dedim, sizin kənddəki bu şəhidlər doğrudan da ikisi də Fərid də, Emin də bir növ daha xoşbəxt şəhidlərdir, daha xoşbəxt insanlardır ki, onların tarixi bugünkü günə düşüb. Bugünkü gündə nəinki deyək ki, onun öz qohum əqrəbələri, bütün kənd, bütün elə bura gələnlərin hamısı onları ziyarət edirlər. Ziyarət eləməyə də borçluyuq, hamımızın ziyarət eləməyə borçluyuq. Bütün nəyimiz varsa biz bu gün şəhidlərimizə borçluyuq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, valideynlərinə səbir versin. Bizim nə qədər ki canımızda can sağlığı var, biz də onların ziyarət eləməyə inşallah gəlməyə nəsib eləsin bizə. Mənim babam bir iki kəlmə şeirdən desin. Bütün şəhidlərə rəhmət eyləsin. Bugün həmdəki müqəddəs oruçluq günüdür. Oruç tutanların olsun, Allah qəbul etsin. Yanağın da axan damcı gözlərində yaş gəlmişəm. Başlasından öpürəmsə, sağa sola çönürəmsə, geriyə tez dönürəmsə, demək qəlbi daş gəlmişəm. Aydın abi unutmaram sizi,
sizlik saratmış bizi. Ruhun bağışlasın bizi. Duyğulu, çaşbaş gəlmişəm. Allah cəm şəhidlərə Bu cürə gözəl şehir. Allah bugünkü gün Emin qardaşımızın, Emin balamızın cənnətdəki doğumunu eləsin. Çox ağır dərddir, acılı dərddir. Yəni həqiqətən bir bayram süfrəsində balamızı süfrənin başında görməmək o biri üçün çox ağır dərddir. Amma bizi bugünkü gün qürurlu saxlayan ona görə ki, o balalarımız torpaq vətən uğrunda canı qurban veriblər. Başqa bir səmərləri yoxdur. Onlar bütün dünyaya yaşamağa Allah bizə dözüm versin. Dediyim, Allah rəhmət eləsin hər bir sağ olun. Balamızın məkanı cənnət eləsin. Sizlərə də ömür versin. Hər bir Azərbaycanlı o damarında əsl Azərbaycanlı qan axan bir millətin borcudur ki, harda olmağından asılı olmayaraq gəlib şəhidi ziyarət edib, onun bir kəlamla, bir dua tutsun, Allahın kəlamını bir söyləsin, salavat söyləsin, nə xoş bizə. Allah məkanı cənnət eləsin. Allah şəhid atalarımıza, şəhid analarımıza səbir versin, gözün versin ki, biz yaşayaq ki, balalarımızı yaşadıq. Allah cəm şəhidlər. Bu günlər həqiqətən də fəxri gündür. İlin, ayın elə günüdür ki, illər əvvəl ailəyə, ataya, anaya sevinç gətirən evladım bu günləri, Mövlud günü, hardadır? Məzarlıqda. Onu anmaq, onu həmişə fəxrlə qəbul edən valideyn, amma bu günlər göz yaşı içində o ailələr hamı bir yerə yığışıb bir ailə oldu. Həyatın işidir. Heç birimizi görəndə biz bir-birimizi tanımadıq belə. Amma şəhidlərimizin ruhu, şəhidlərimizin şəhidlik zirvəsi bizi bir elədi. Biz bir doğma ailə olduq. Biz bir-birimizi görməyəndə elə bil ki, darıxırıq. Öz doğmamızıq. Bir-birimizə doğma olduq. O şəhidlərimiz bizi elə bir-birimizə doğmalaq istiyordu ki, bacı, qardaş, ata, ana, hamı bir tərəfdə, amma biz doğma olduq bir-birimizdə. Allah cəm şəhidlərimizin məkanını cənnət eləsin. Emin də elə hərbi sağla, qismə səfərbərliklə gedir. Ora getmək bilir ki, insan ölümə gedir. Ölümün gözünə baxmaq, ölümün gözünə dik durmaq, o hələ heç kəsin ki, duyur. Hərbisi də, şəhid də, əskər də, hamısı onlar bilirdi ki, müharibə nə deməkdir. Müharibənin bacıları hər 30 ildən bir elə bir Azərbaycan xalqını qanına qoyub qoyurlar deyək də, belədir bu. Allah millətimizə axırıncı şəhidlərimiz olsun, axırıncı olmasın. Allah qorusun dövlətimizi, millətimizi, elimizi, obamızı, heç kəsə Allah Taala acı xəbər verməsin. Allah cəm şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Allah cəm şəhid ailələrinə səbir versin. Hamımıza Allah səbir istəyir, hamıdan. Hər gün mən onu namazımda deyirəm ki, ilahi şəhid ailələrinə səbir ver, ya Rəbbim ilahi. Bu ağır yükün altında neyinimdə, necə eləyimdə qalmaya. Allah kömək olsun bizə. Amin. Əvvəla hamısı salamlayıram. Biz Emin balamızın oğluna yığışmışıq. Bugünkü gündə bizi fəxirli gün də sayılır. Amma kədərli gündür ki, balalarımız yanımızda yoxdur. Sevinirik ki, uca adı var. Amma sağa sola baxanda evladsız dayanmaq çox ağır. Neçə evladını olur olsun, gedəlim yerin işçisi. Heç qədərə bilmir. Emin balamız bugünkü gün dəyişməyən ad günü mübarək. Allah ailəyə, atlığa, anığa bol səbir dözüm versin. 2 evladı var. Allah onları qorusun. Allah birliyimizi qorusun. Allah heç vaxt bizi balalarımızın yanında utandırmasın. Adətən belə bir şey eləyirlər də, bir yığıncaq eləyirlər, belə bəlkə bir toy kimi, bir sevinclə yola salırlar. Oğlum əskər gedir. Oğlum əskər gedir. Emin də demək olar ki, o yolu keçməkdən ötürü elə bil ki, səhərsi gün gedəcək, bütün o dostlar şey eləyib, evə xəbər vermədən nə mənadır, məqsəd nədir. Amma gəlib orada yeyib içiblər. Ondan sonra səhərsi gün deyib ki, mən getdim artıq. Yox, onu da deməyib. Onu da deməyib. Mən deyəcəm indi onu. Hərbi komissarlığa gedib. Yəni o da həmin sevinci, həmin şeyi keçirdib ki, mən döyüşə gedirəm. Belə vətənpərvər olanlara biz borcluyuq. Haqlarını halal eləsinlər bizə. Çox sağ olun, minnətdaram. Bu şəhid anaları, şəhid ataları necə bizi uyğunlaşmışsa, bax, yaqdan oturmuşuq ikimiz kifayətlə. Ancaq sizin yolunuzu gözləyirik ki, bunlar harada qaldı, nətər oldu.
Nətər bacı qardaş kimi də elə biz bir də doğmalaşmışıq ki burada dəqiqə. Mən özüm valla görməyəndə darıxıram ki. Qabaq heç xoşum gəlmirdi. İndi ancaq indi görməyəndə, götü açıqda indi görməyəndə, bu kişi mən görməyəndə darıxıram da ki, bu kişi mənim salam belə kim də olmuyor. Hamısı ilə. Allah canınızı sevə. Bax, bu uşaq başqa uşaq idi. Bunun əskər getməyi demək ki, əskər getməyini deyim. Gecə axşam işdən gəldim, gördüm ha, bizim evdə bir 20 adam var. Yeyib içib. Dedim ha, kifayət nədir? Bu da yeyib içib. Xəlvətçi də deyib ki, maşını çıxar da papam bilməsin, başqa bir qoşuşa. Apar mənim yola sal çıxım gəlsin. Sabahın da qardaşım, getdim işə, bir də gördüm zəng gəlib, vali bu əskər gedir. Ay nətər, gəldim o bala nədir? Dedi, biz kişi döyürük. Nə qədərlədim dedi, mümkün olmadı. İndi qardaş, Allah hamısı balalarına rəhmət eləsin. Mən bilirəm, yalandan üzə gülürük, hamı içi qan ağlayır. Ha, elədir. Bana, biz çıxırıq, indi kişi xeyla, çıxırıq çöldə, bayırda, salam belə kimi. Ancaq mən baxıram da görürəm qan ağlayır. İçəridə analar ölür. Gedir o dünyaya. Xoş gəlmisiniz. Allah canınızı sağ eləsin. Xatırladaq ki, Ağazadə Emin Valih oğlu 22-si 3-cü ay 1991-ci il tarixində İsmailli rayonu Kütməşi kəndində anadan olmuşdu. Könüllü olaraq, hərbi xidmətə yazılaraq, döyüşlərdə sücaət göstərərək, qəhrəman Emin Ağazadə Valih oğlu oktyabr 25-i gecə Laçın istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalmışdı. Oktyabr 27-si Kütməşi kənd qəbirstanlığında dəfn edilib. Şəhidimiz ailəli idi. 2 qız övladı bizə əmanətdir. Adı əbədiləşdirmək məqsədi ilə adına xatirə bulağı açılmışdı. Ölümündən sonra Azərbaycan Respublikası Cənab Prezident İlham Əliyev sərəncamına əsasən vətən uğrunda Laçının azad olmasına görə, Qubadlının azad olunmasına görə, vətənə xidmətə görə orderləri ilə təltif edilmişdi. Sonunda şəhid ailəsi ziyarətçiləri çay süfrəsinə dəvət etdi. Azərbaycan İnternet Televiziyası xüsusi müxbir İsmailov Zəkə Göyçaylı, Bəhlul Həmidov Göyçaylı, İsmailli Kütməşi kəndi. Məkanı cənnət olsun, şəhidim. Allah şəhidimizin ailəsinə səbir və dözüm versin. Azərbaycan İnternet Televiziyasını izlədiyinizə görə təşəkkür edirik.